Onun oğlunun yaxud da ayrı bir adamın fəaliyyətində nəsə cinayət əlaməti varsa hüquq mühafizə orqanları araşdırma apara bilərlər. Bunu açıqlamasında Milli Məclisin deputatı Ülvi Quliyevin köməkçisi Samir Səfiyev Orxan Quluzadənin Londonda 2 milyonluq borc məsələsinə aydınlıq gətirərkən deyib. Samir Səfiyev bildirib ki, bu məsələlərin mətbuata və eləcə də jurnalistlərə heç bir aidiyyatı yoxdur. Stat. Bu məsələnin mətbuata nə aidiyyatı? Tutaq ki, onun oğlunun nəsə problemi var, ondan mətbuata nə? Bu, onun ictimai fəaliyyəti ilə bağlı deyil, şəxsi ailə işdir. Statın sonu. Deputat oğlu Londonda şirkəti hansı maliyyə ilə qurub sualına isə köməkçinin cavabı belə olub. Stat. Onun maliyyəsinin hardan olması və eləcə də Londonda müflisliyinin jurnalistə nə dəxli? Hüquq mühafizə orqanları var. Əgər belə bir məsələ varsa, məşğul olsunlar. Mənə onun ictimai fəaliyyəti maraqlıdır. Ailəsindəki problemin heç kəsə aidiyyatı yoxdur. Lazım olarsa, ictimailəşdirər. Özünün şəxsi işidir. Statın sonu. Qeyd edək ki, İngiltərənin paytaxtı Londonda fəaliyyət göstərən və Azərbaycan Karate Do Federasiyaları Assosiasiyasının prezidenti, millət vəkili Ülvi Quliyevin oğlu Orxan Quluzadəyə məxsus Ugano Limited şirkəti ötən il üçün maliyyə hesabatını açıqlayıb. Hesabata görə deputat oğlu Londonda 2 milyonluq borca düşüb.